Leyli, necə güzəl görsənsən. Çox sağ ol, İsmail. Biri sənə nə oxşayırsan? Elə bir dağ döşündə təzə açmış laləsən. Lalə ya. Nə gözəl sözlərdir bunlar. Çox sağ ol, İsmail. Hər bir kişi istəyər ki, sənə kimi həyat yoldaş olsun. Həyata. Leyli, istəyərdim ancaq, oturum uzaqdan sənə gözəlliyibə baxım. Bəh, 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 baxım ha. Leyli, necəsən, neynirsən? Sağ ol, sən neynirsən, Abbas? Heç, ciyərim yaman yanır. Gəldi belə burada. Leyli, Leyli, sən heç bilirsənmi nəyə oxşayırsan? Nəyə? O, həyat evlərindəki qızıl gül açırı səhər-səhər şehli şeydir, görmüsən heç onu? Bax, o həmin qızıl gülün içindən çıxan cücüyə oxşayırsan. Bu nə söz sifətdir? Şpakalov qalamısan, həmin sifətdə, qırmızı göy. Bu nədən, nə qədər sürdürsün, anlar? Bu nə sözdə, Abbas, mənə deyirsən? Necə yəni nə sözdə, bu nə sifət? Salondan çıxıb gəlmişəm. Ay, yaxşı, yalandan danışmasan, ardan gözəli salondan çıxmışsan. Kreditləri qaçırtma, yer gedə və, yer gedə və. Açıq deyim, incimə xətər və deyməcək. Şəxsən mən bir müştəri olsam, sənin əlindən çörək alıb yemərəm. Bilirsən nə var, Abbas? Bəyəndin də budur, bəyənmədin də budur. Sən, Leyli, mənə minnət qov, acı-acı danışmıyım. Sən çox köbutsan, hətta dedim, hol...